Azərbaycanlı DJ Murat Pika vəfat edib. Bu barədə onun beatmaker olduğu Destroy Label məlumat yayıb. O, avqustun 29-u evində ölü tapılıb. Məlumata görə 27 yaşlı Murat Pika yuxudan oyanmayıb. Qeyd edək ki, Murat rock, caz və blues qruplarının aparıcı üzvü olub. O, gitarist, piyanist, bəstəkar, beatmaker, DJ olmaqla yanaşı, həm də 2-ci Qarabağ müharibəsi veteranı idi və 2 medal ilə təltif edilmişdi.